Dostlar, Xaçmazda az əvvəl qısa müddətli leysan yağışı yağdı. Təxminən bir 10-15 dəqiqə davam elədi. Və indi keçəndə burada gördüm ki, Quba-Xaçmaz yolunun bu ödənişli yoluna kəsişmə hissəsində problem yarandı. Yəni, böyük bir gölməçə yarandı. Bronsuz da dar yer idi. Yəni, İndi də belə bir problem yaranıb, yəni bu suyun axıb gedəcəyi bir yer qoyulmayıb, nəzərə alınmayıb. Baxın, maşınlar gölməçədən keçirlər. O, çox dərindir burada, sönüb qala da bilər maşın. Və bunu ehtiyatda olmaq lazımdır. Vay. Belə. Növbəti dəfə, ilk dəfədir, yəni burada bu hal yaşanır. Yəqin növbəti dəfə yaşanmasın deyə tədbir görərlər. İndi qayıdacam, qayıdanda da çəkəcəm vəziyyəti. Bax, bura ödənişli yolun Xaçmaz məntəqəsidir, yəni ödəmə məntəqəsi. Bu da Quba-Xaçmaz yoldur. Bax, bu ərazidə gölməçə yaranıb. Aha, artıq dövlət yol polisi əməkdaşını da görürəm. Hadisə yerinə gəlib baxdılar, yəqin müşahidə elədilər, getdilər. Artıq lazım yerə məlumat verəcəklər yəqin ki. Maşınlar, baxın, buradan. Bax, dövlət yol polisinin əməkdaşları da gəldilər və bu ərazini müşahidə edib, bax, getdilər. Yəni ki, lazım yerə müraciət edəcəklər. Yəni, yarım metrə yaxın burada su toplanılıb, çıxması üçün də heç bir yer yoxdur. Yəni, əməlli başlı problemdir burada.